Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin tapışırığına uyğun olaraq, meşə yanğınlarının söndürülməsi və daha geniş miqyas almasına imkan verilməməsi məqsədilə, Qardaş Türkiyə Respublikasında olan Azərbaycan Respublikası Fövqəladə Hallar Nazirliyinin yanğın söndürmə qüvvələri yanğınların söndürülməsi əməliyyatlarını fədakarlıqla davam etdirirlər. Bu barədə Fövqəladə Hallar Nazirliyindən məlumat verilib. Yanğın söndürənlər iki qrupa ayrılaraq hazırda Marmaris bölgəsində yanğınların söndürülməsini həyata keçirirlər. Qeyd edək ki, havanın yüksək temperaturunun hökm sürdüyü mürəkkəb relyefli dağlıq ərazidə yanğın söndürənlər yanğınlarla mətinliklə mübarizə aparırlar.